Keçi bir gün çölə çıxdı ova, axtardı, axtardı, tapdı bir yuva. Bildi bura tülkülərin kanıdır. Gördü yuva tülkülər məkanıdır. Tüstü, kəloşan, çomağın soğuladı, erkək maya tülküləri oğladı. Dal qışların bağladı bir-birinə, attı ikisini də atın tərkinə. Maya sağdan, erkək soldan sallanıb, gördü maya erkəyində can qalıb. Attan soruşdu, ay sərvərim, ola bilərsən daha bir de ərim? Məxmər kimin tüklərimiz bir daha sürtüşəcək bir-birinə, ay qağa. Erkək dedi, ay ömrümün yoldaşı, ürəyimin quyusunun dibdaşı, mənim dərim səninkinə sürtüşər, səninki də mənimkinə dürtüşər. Maya dedi, biz oğlanmış tülküyük, mat olmuş milletin viran mülküyük. Yani biz olacak bir deşenlenek, mən sənə, sən mənə baxıb həllənək. Dayanaq can cana, qarda yağışda, yan yana söyüşənək payızda qışda. Erkəyin qurumuş dodağı qaşdı. Zorla gözlərin müxtəsər açdı, ax kötəyib. Yumuşaq mehriban səsiylə dedi, çalağan saadet quşunu yedi. Səllax soyub, dəbbax oğanda yəqin, doyuncaq dərimi sürtüşər həmi. İndi deyəcək nə üçün çaldım.